بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، وصلى الله على محمد وآله الطاهرين. أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. الرحمن علم القرآن، خلق الإنسان، علمه البيان. Ər-Rəhman surəsinin təfsirinə başlayırıq. Bu surə muhtəva baxımından görsənir ki, Məkki surədir. Əgər hədislərdə qəti sübut olmasa Mədinəliğına, bu muhtəvası budur ki, Məkki surədir. Bilirsiniz ki, surələr iki qismə bölünür. Məkki, mədəni. Məkki surəsinin mənası budur ki, hicrətdən əvvəl nazil olub. Mədəni surələr, yəni hicrətdən sonra. Məkan bölməsi deyil. Düzdür, bəzi təfsir alimləri onu da deyiblər. Amma təhqiq araşdırmağa əsasən Məkki mədəni surələr zamanla bölünür, nə məkanla. Meyarı zamandır. Hicrətdən qabaq, hicrətdən sonra. Bu surələrin məzmunca fərqləri var. Məkki surələrdə çün hicrətdən əvvəldir, müsəlmanlar zəiflıqda yaşayırdılar və həmçinin hükumət, İslam hükuməti təşkil tapmamışdı. Ona görə əqidə bəhsləri idi, tohid, məad, müşriklərin butpərəstliklarına tənqid və onların suallarına, şübhələrinə cavab. Peyğəmbərlərin tohid mübarizələri, bunların izahatı, bunlar Məkki surələrdə idi. Əlbəttə, umumi əxlaq da var idi, umumi əhkam da var idi, umumi, təfsilatsız. O şeylər ki, bəşərin özü daxildən, fitrətdən onları dərk eləyə bilirdi. Məsələn, adam öldürməyin, bu Məkki surələrdə var. Zina dalınca düşməyin, bu Məkki surələrdə vardı. Çün bunlar umumi düşüncə ilə də insan düşünə bilər. Daxili fitrət düşüncəsi ilə də bunlar başa düşünlər. Adam öldürməmək, zülm eləməmək və yaxud əxlaqsız hərəkətlərin dalınca düşməmək, başqasının malını yeməmək. Bunlar hamısı fitri düşüncələrlə insan düşünə bilərdi. Amma bu iki namaz 17 rəkətdir, oruc belə bu şəraiti var, zəkat budur. Bunlar ibtidada düşünülməzdi fitrətlə və gərək Allah tərəfindən bunlar izah olunaydı. Namaz əlbəttə Məkkədə izah olunmuşdu Mi'racdan sonra. Amma başqa vacibi əməllər Mədinədə izah olunubdu. Pəs Məkki surələr adətən əqidə surələridir. Şirklə mübarizə surələridir. Məad mübahisəsi surəsidir. Və umumi əxlaq və umumi hüquq, umumi şəriət hükmlarda umumi olaraq vardır. Ata-anaya hörmət edin. İsra surəsinin bir sıra ayələrinə diqqət edəsiniz. Görəsiniz ki, o ayələrdə umumi bir əxlaq və umumi əhkam Allah-u Teala buyurur. Bu surədə qiyamət bəhsidir, Allahın tohid bəhsidir, bir sıra cəhənnəm, cənnət və neymətlər bəhsidir ki, muhtəvası göstərir ki, Məkki surə olmalıdır. Ər-Rəhman əlləməl-Qur'an. Ər-Rəhman sözü rahim sözünə fərq edir. Rəhim sözü ilə fərq edir. Rahim bir hadisədə rəhm eləyənə deyərlər rahim. Daxilində rəhmət hissi yoxdur.
Amma bu hadisədə də rəhmə gəldi, rəhm etdi, rəhm edən oldu. İstərsə daxilində rəhm sifəti ola, bu əxlaq fəziləsi içəridə ola olmaya, bunda bu hadisədə rəhm etdi, ona deyərlər rahim. Amma rəhim budur ki, rəhmət içərisində daxili bir fəzilət olaraq vardı. Rəhman da həmçinin bu cahətdə rəhminlə birdilər. Yəni, bir daxili, bir əxlaqi dəyərdən söhbət açılır rəhman və rəhim sözündə. Rahim sözündə yox, rahim sözündə bir hadisədə rəhmətdən söhbət açılır. Amma rəhmanın ammılığı var. İhatə dairəsi çoxdur. Həm möminə rəhməti var, həm kafirə. Həm dünyada rəhmət, həm axirətdə rəhmət. Buna deyirlər rəhman. Allahın umumi rəhmətinə deyirlər rəhman. Allah həmişə rəhməti daha genişdir. Ya mən vəsəət rəhmətuhu qəzəbə. Ey Allahi ki, rəhməti genişdir qəzəbindən. Və həmçünün, ya mən səbəqət rəhmətuhu qəzəbə. Ey Allahi ki, rəhməti qabaqdadır qəzəbindən. Genişdir, ihatə dairəsi əsasında. Qabaqdadır, bu mənası hətta qəzəbi də əsgərdir rəhməti də. Allahın qəzəbi rəhmətindəndir. İmamul qəzəb rəhmətdir. Qəzəbin imamı da rəhmətdir. Yəni, Allah həvəsdən qəzəblənməz, rəhmətdən qəzəblənər. Cəmiyyətə rəhmətdən. İndi bir atayı, bir anayı uşağına hirslənir, bəzən uşağına hirslənər öz hirsini soğutmaq üçün. Bu əslən tərbiyə deyil. Hirslənmək o vaxt ki, məsləhətdir uşağa hirslənmək. Uşağa rəhmətdir bu hirslənmək. Onda bəli, deyərlər, ya mən səbəqət rəhmətuhu qəzəbə. Pəs Allahın rəhmətində iki xüsusiyyət var. Bir genişdir, bir rəhməti müdəbbirdir, idarə eləyəndir. Rəhmət idarə eləyir aləminə qəzəb. O yerdə də ki, qəzəb var, o yer rəhmətdən irəli gəlir. İnsanlara rəhmətdən budur ki, və ləkum fil qisası həyatun. Buyurur, bu ki, biz qisas hökmü qoymuşuq, bu xatirə ki, bu sizə rəhmətdir, həyatdır sizə. Çünki qisas hökmü olmasaydı, hamı başqasını öldürərdi, qorxmazdı da. Qisas hökmü olmasaydı, çiynələr davam tapardı qiyamətə qədər. Bir qan əvəzinə, bir qrup qanlar tökülərdi, minlər qanlar tökülərdi. Pəs bu qisas hökmü həm mani edicidir, bir sıra insanlar cürət eləməzlər, adam öldürsünlər. Həm də bu adam öldürməyi zəncir var, qabağa parmaz, bir yerdə dayandırar. Və ayrı bərəkətləri də var, istəmirəm qisas bəhs eləyim. İstəyirəm deyim ki, rəhmətdən irəli gəlir, cəmiyyətə rəhmətdən, insanlara rəhmətdən, hətta qəzəbi də rəhmətdən irəli gəlir. Ər-Rəhman, bu umumi rəhman, o Allah ki, rəhməti ammıdır, rəhməti umumudur, Allahın bir xüsusi rəhmət də var, o ikinci qətə gəlsin verərlər bilivə. Rəhimliq hamiyə verməzlər. O iki insan Allahın rəhmanlığından gözəl istifadə elədi. Allahın nimətlərindən Allah deyən yolda istifadə elədi. Yeni nimətlər də biləsinə verərlər. Biləsinə apararlar yuxarıya. Yəqin verərlər, səbr verərlər, şərh-i sədr verərlər. Başqa mənəvi dirçəlişlər, kəmallar, ruhi sifətlər verərlər. Onlar rəhimliğindandır. Bu iki mənə əql veribdir, fitrət veribdir, nəfəs çəkmək veribdir, bədən verib, bu rəhmandır. Bu iki əgər nemətlərdən, əqlimdən, fitrətimdən istifadə eləsəm, mənə təqva da verər, mənə yəqin də verər, mənə səbr də verər, o rəhimdir. Allah.
Deyir, əvvəl Allahın rəhmanlığı ilə üzbəyizsiniz. Əgər bu rəhmanlığı ilə düz üzbəyiz oldunuz, Allahın rəhimliği ilə də üzbəyiz olarsınız. Vurur, Ər-Rəhman, Əlləməl-Quran. Bu Allah ki, rəhmandı, Qur'anı təlim verdi. Xələqəl insan, insanı yarattı, Əlləməhul-Bəyan. Bu insana danışmağı, bəyanı, aydın sözünü çatdırmağı öyrətdi. Ayə diqqət edəndə maraqlıdır. Əvvəl Quran öyrənilir, sonra insan yaranır. Dünya vəziyyətimizdə əvvəl insan yaranır, sonra bu insana Quran təlim verilir. Bu nə deməkdir? Əlləməl Quran, xələqəl insan. Əvvəl o gəlib, sonra bu gəlib. Bəzi alimlərin izahı budur ki, bir ins var, bir insan var. İns bir canlı bir məxluqdir, danışa bilir. Başqa heyvanlar danışa bilmirlər, insan danışa bilir. Başqa heyvanların da necə hissiyyatı var, şəhvəti var, qəzəbi var, bu insanda da o forma hissiyyat var, duyğular var. Amma bu ins, əgər Qur'an təliminə girsə, olsa insi Qur'ani, ondular insan. İnsanın bir təbiəti var, bir fitrəti var. İnsanın təbiəti heyvanlıqdır. Təbiətində şəhvət var, təbiətində qəzəb var, təbiətində hər zadı özünə istəmaq var, xotpəsətliq var. Haman təbiətdir ki, mələhlər Adəmi Allah-u Mutal xəlif eləyəndə bu sözü Allaha buyurdular. Ki, aya istəyirsən onu xəlif eləyəsən ki, yer üzündə fəsad eləyir və qan tökür. Bəqərə surəsinin 30-cu ayəsindədir ki, mələhlər belə dedilər ki, Ətəcəlu fiha mən yufsidu fiha və yəsfəkud dima? Aya qan tökəni xəlif eləyirsən, aya fəsad eləyəni xəlif eləyirsən? Allah-u Teala bunların sualının cavabında demədi ki, siz yalan deyirsiniz bu qan tökəndəyi, bu fəsad eləyəndəyi. Dedi, mən bir şeylər bilirəm ki, siz bilmirsiniz. Sonra təlim verdi və əlləmə Adəməl əsma. Təlim verəndən sonra gördülər ki, mələhlər, yox, bu qan tökən dəyi daha, bu fəsad eləyən dəyi. Pəs bir təlimdən qabaq var, bir təlimdən sonra var. Təlimdən qabaq olur yufsidu fiha və yəsfəkud dima. Təlimdən sonra olur xələqəl insan. Pəs o Ər-Rəhman bu məxluqa, bu mövcuda ki, hələ təbiəti ilə yaşamaq istəyir, insan bəzən təbiəti ilə yaşamaq istəyir. Mən belə bəyənirəm, belə xoşum gəlir, bunu sevirəm, bunu sevmirəm, bu cürlə yaşayır. Bəzən yox, bunu Allah istəyir, bunu Allah istəmir, bu xeyirlidir, bu xeyirsizdir, bu məsləhətdir, bu məsləhətdəyi, bu sözlərlə yaşayır. Deyir, o vaxt ki, insan Qur'an təlimi tapıbdır, təbiəti ilə yaşayır. Vaxtı təbiəti ilə yaşayır, bu insidir. İnsan deyə hələ. Vaxtı əlləməl Qur'an, ondan sonra xələqəl insan. Allah Qur'anı təlim verdi bu insə, ondan sonra xələqəl insan, bu insanı yarattı. Pəs bu təfsirçilərin izahında insanın bir Qur'an təlimindən əvvəl həqiqəti var. Ki, o həqiqətdə insan bir təbii məxluqdir. Bu təbii məxluqunda hamandı ki, mələhlər deyir, yufsidu fiha və yəsfəkud dimadır. Vaxtı Qur'anın təliminə girdi, Qur'anın təlimi də haman yuəllimuhumul kitabə vəl hikmə və yüzəkkihim. Vaxtı Cümə surəsini dərz elədik, Hikmət öyrəndi, kitab öyrəndi, vaxtı təzkiyə oldu, qəlbi paçlaşdı, saflaşdı, həm ruhi və mənəvi tərəfdən təmizləndi, həm elmi və əqli tərəfindən inkişaf elədi, bu olar insanlıq.
xələqəl insan. Pəs insanın insaniyyəti Quran təlimi iləndir. Quran təlimindən əvvəl bu insan insidir, hələ insan deyil. Və sirri də budur ki, insan təbiətən heyvandır, fitrətən insandır. Yəni, insanın insani hissiyyəti tuxum olaraqdır, istedad olaraqdır. Dirçəlməsə o istedadlar qalacaqdır. Dirçəlməsə o istedadlar əsasında insan yaşamayacaq. İnsan o aktiv hissiyyat əsasında yaşayacaq ki, təbii hissiyyatı heyvani hissiyyatdır. Yemaqdır, yatmaqdır, fəsaddır, qan tökməkdir, hər nəyi özünə istəməkdir. Bunlar insanın fitri hissiyyatdır, təbii hissiyyatıdır. Fitri hissiyyatı ki, insan başqasına da xeyrxah olsun, insan Allah yolunu geçsin, insan dirçəliş yolunu geçsin, bu o vaxtı ki, insan Allahı görə. Öz həyatında Allahı görə. Ər-Rəhman əlləməl-Quran xələqəl insan. Vəxti bu insan yarandı, o vaxtı ki, Quran təlimindən sonra bir insan yaranar. Əcib məlumatdır, əcib marifdir bizə verir. Deyir, ilahi təlimatdan geçməsən, insaniyyət səndə becərilməz. Quran şagirdliyi eləməsən, hələ insan deyilsən. İnsisən, insan deyilsən. Səhifə-i Səccadiyyənin birinci duasında buyurur, Elhamdülillahi Rabbil Aləmin, həmd edir Allahı. Sonra davamında gəlir, deyir Allah, əgər bu həmdi sən bizə öyrətməsəydin, səni həmd edən olmasaydıq, onda ləxərəcu min hududil insaniyyə ilə həddil bəhimə. Onda biz insaniyyət sərhədlərindən tənəzzül eləyərdik, heyvaniyyət formasında yaşayardıq. Yəni, Allah tanımayan, həyatında Allah olmayan tənəzzül eləyir, daha o insani fitri yaşayışı yoxdur. O təbii heyvani yaşayışı vardır. Bu, söhüş məqamında deyilməyibdir. Bu, təhqir məqamında deyilməyibdir. Bu, insanın güzgü olaraq, göstərmək olaraq həqiqətini deyilibdir ki, insanın həqiqəti Quran təlimindən əvvəl budur, Quran təlimindən sonra budur. Hə, Allah tanıyan olsa budur, Allah tanımayan olsa budur. Ona görə o insanlar ki, Quran təlimi bilələrinə gəldi və oldular insan, onda bilələrinə danışırlar. İnsan insan olandan sonra aydın söz danışır. İnsan olmayanda görürsən, sözünün əvvəl-axırının mənası məlum deyil, nə deyir. Mən belə gölüm istəyir, nə qutulur. Mənə belə gəlir, nə işi qutulur. Nə sözünün sübutu var, nə sözünün əsası vardır. Niyə? Çün insan olandan sonra xəlləməhul bəyan. Allah bu insana bəyanı təlim veribdir. Əssəlamu aleykum və rəhmətullah və bərəkat.